Növbəti lentabımız insertdir. Əlavə et deməkdir. Rus dilində də stavka kimi qabağınıza çıxır. Bu lentabının əmrləri home-a nisbətən asandır. Niyə görə? Çünki home lentabında lent qruplarının dialoq pəncərələri belə var. O sıxıntıdır. Çünki hələ xırdalığa qədər öyrənəsən, sonra onu işləyəsən. Amma insertdə elə deyil. Insertdə hər şey açıq ortalıqdadır. Dialoq pəncərəsi demək olar yox dərəcəsindədir. Alt əmrlər yox dərəcəsindədir. Başlayaq. Birinci əmrimiz page lent qrupunun içərisində olan cover page-dir. Yəni üzlük vərəq, titul vərəq deyə bilərsən. Titul vərəqi əlavə etmək üçün şərt deyilsən birinci səhifədə olasan. Bu da bir sual idi. Aralarda bir dəfə düşmüşdü ki, aşağıdakı fikirlərdən hansı doğrudur? Yazmış ki, titul vərəqi əlavə etmək üçün birinci səhifədə olmaq lazımdır. Bu biraz tələbənin ağlı ilə oynayır. Fikirləşsən ki, titul vərəqisə başda olmağın məsləhətdir. Amma biləsən ki, harda olmağından asılı olmayaraq titul vərəqi əlavə olunanda o başa əlavə olunur. Və cover page düyməsinə daxil olandan sonra burada bizə sistem tərəfindən təklif olunan üzlük vərəq nümunələri görsənir. Açılacaq, görəcəksiniz. Həmin üzlük vərəq nümunələrindən bəzilərini mən sonradan özüm endirmişəm. Belə internetdən də endirmək mümkündür. Hər hansı bir üzlük vərəq nümunəsini seçirsən, məsəl üçün belə bir üzlük vərəq nümunəsini mən seçdim. Onu yerləşdirəcəyik indi sistemə. Biraz aşağı düşək. Çox düşdü deyəsən. Yəni tapacağam indi onu. Mənə lazım olan bax budur. Üzlük vərəq əlavə olunur lap birinci səhifəyə və buradakı yazılan hərflər də sözlərdə hamısı redaktə oluna biləndir. Nə istəyirsən, redaktə elə yaz üstündən. Altdan öz loqovu qoy. İstədiyini eləyə bilərsən. Əgər üzlük vərəqi yığışdırmaq istəsən, yenə də həmin bölməyə daxil olub remove current cover page əmri ilə yığışdıra bilərsən. Sonra və yaxud da üzlüyü hazırlamısansa, həmin üzlüyü, yəni standart olaraq saxlayıb sonra istifadə eləmək istəsənsə, burada düymə var. Save selection to cover page gallery. Galeriyada qaldı, sonra üzlüyümüz. Sərbəst işlərdə hər dəfəsində üzlüyü hazırlamağa ehtiyac yoxdur. Bir dəfə hazırladın, yazdın, yaddaşa getdi. Sonra blank page nə deməkdir? Bu da maraqlı əmrlərdəndir. Blank page odur ki, kursorun dayandığı yerdən etibarən, məsələn, kursorumuzun harda dayandığını görürsüz. Kursorun dayandığı yerdən etibarən yeni bir ağ səhifə əlavə eləyir. Yəni kursordan sonrakı mətn fraqmenti ki var, indi onu göstərəcəm sizə. Bu mətn fraqmenti. Bu düşür növbəti səhifədən sonrakı səhifəyə. Yəni növbəti səhifə ağ səhifə olur. Kursordan sonrakı mətn fraqmenti növbəti səhifədən sonrakı səhifəyə düşür. İndi fikir ver. Blank page. Həmin o fraqment buradaydı bayaq, yoxa çıxdı. Araya bir ağ səhifə düşdü və növbəti səhifədən də davam edirik. Bu olur blank page. Kursordan sonra bir ağ səhifə əlavə eləmək. İkincisi isə page break-dir. Bu nə deməkdir? Bu o deməkdir ki, artıq kursordan sonrakı mətn fraqmenti növbəti səhifədən davam edir. Yəni səhifə kəsilir burdan. Yəni, arada ağ səhifə söhbəti yoxdur. Kursoru qoyduq lazım olan yerdə və page break. Ki versən bu səhifə olduğu kimi qaldı, kursora qədər olan fraqment olduğu kimi qaldı, sonrakı da növbəti səhifədən davam edir. Page break. İndi bununla bağlı sizə 3 dənə mən qısa yol göstərirəm, özünüz üçün qeyd edirsiniz. Biri budur. Enter, biri shift enter, bir də control enter. Bunlar bir-birindən qarışa bilər. Hər hansı bir abzasın tərkibində dayanmışıq, gördüyünüz kimi. Və orada kursoru qoyduğumuz yerdən etibarən yeni bir abzas yaratmaq istəyirik. Bunun üçün kursoru yerləşdirdiyi lazım olan yerdə və control enter kombinasiyası ilə bunu həyata keçiririk. Əgər növbəti səhifəyə keçmək istəyir. Amma yeni abzas yaratmaq istəyirsə, o zaman enter düyməsini sıxırıq. Ki ver. Bax mən hardaydım? Bax dayanmışdım burada 3 bıçaq sözündə. Enter düyməsini sıxıram və növbəti abzas yaranır. Əgər mən yeni abzas yaratmadan növbəti elə bu abzasın içində növbəti sətrə keçmək istəyirəmsə, onda shift enterdir. Məsələn, dayanmışam burada shift enter kombinasiyasını sıxıram. Nə baş verir? Yeni abzas yaratmadan elə bu abzasın növbəti sətrinə keçirik. Bu sözlərin bir-birinə uzaq olmasının səbəbi ondan ibarət ki, abzasın strukturunu saxlamaq məqsədi ilə məcburi surətdədir bu. Aydındır? Və yaxud da əgər mən burada dayansaydım o shift enter eləsəydim, o qədər də hiss eləməyəcəyiz o arasındakı məsafəni. Aydındır? Və sonuncu hansıdır? Control enter, onu artıq birinci dəfə danışmışıq. Kursorun dayandığı yerdən səhifəni kəsir. Bunlar qarışmamalıdır. Bunlar danışıldı. Keçdik table-a, cədvəl. Cədvəl əlavə eləməyin özünə məxsus bir çox qaydaları var. Birinci qaydadan başlayırıq. Birinci qaydamız nədir? Table-a daxil olduqdan sonra 10 sütun və 8 sətirdən ibarət bir şablon verilir bizə. Bu şablon bizi qane eləyirsə istifadə eləyirik. Eləmirsə insert table əmrindən daxil oluruq. Buradan çoxlu sütun və sətirlərdən ibarət biz cədvəl yarada bilərik. Bunun üçün açılmış dialoq pəncərəsini sizin üçün yaxınlaşdırıram. Burada yazıb ki, number of columns, number of rows.
Kolum sütunların sayıdır. Maksimum 63 ola bilər. Row sətirlərin sayıdır. Maksimum 32.767 ola bilər. Bu da hazırladığımız cədvəlin enin uzunluğu ilə bağlı məsələdir. Bir də burada düymə var. Remember dimensions for new tables. Yəni bunu misal üçün yazdığın yuxarıda 12 dənə sütun və 6 sətirdən ibarətdir. Yadda saxlayanda növbəti dəfə ucu sənə onu təklif eləyir. Onu demək. Yəni yadda saxlansın. Bu oldu bizim bu məsələmiz. Cədvəli belə əlavə eləmək. Növbəti cədvəl əlavə eləmək qaydası budur. Draw table. Qələm verilir bizə və biz bu qələmdən özümüz zövqümüzcə çəkirik cədvəlimizi. Fikir sizə cədvəl yaradılanda table design ilə layout açılır. Bunlar ayrıca izah olunacaq əlavə tablar olduğu üçün. Mən burada bölüşdürmüşəm axı dərsi bir neçə hissəyə. Məsəl üçün köməkçi tablar 4-cü dərsə düşür. Əsas tab olmadığı üçün mən onlardan danışmıram. Yaxşı. Davam edirik. Gəl. Növbəti nədir bizdən? Növbəti əlavə edə biləcəyimiz convert text to table. Bax bu şey diqqət olunması məqamdır. Burada söhbət nədən gedir? Bax belə bir mətn fraqmentimiz var düşünün ki, bu mətn fraqmentini biz istəyirik ki, cədvələ çevirək. Hardan ki bölmək istəyirik, oralardan yəni öz enter düyməsi ilə fərqləndirmələrimizi eləyirik. Gördüyünüz kimi. Və bu mətn fraqmentini necə eləyək ki, cədvəl olsun? Baxaq. Bunun üçün əvvəlcə biz düşünürük ki, hansı durğu işarəsini qoysam məsləhətdir. Heç durğu işarəsi qoymadan da eləmək olar əslinə qalsa. Çünki boşluqlardan da eləmək olar. Sadəcə olaraq boşluq eləyəndə, misal üçün elə bir şeylər var ki, burada misal bir dənə bu nöqtəyə görə bir dənə ayrıca xana yarana bilər. Yaxud bu bir dənə və-yə görə ayrı xana yarana bilər. Ona görə məsləhət olar ki, özümüz durğu işarəsi qoyaq. Bu durğu işarəsi müxtəlif ola bilər. Vergül qoya bilərsən, nöqtəli vergül qoya bilərsən, nida qoya bilərsən, ulduz qoya bilərsən, problem yoxdur. Mən asan da olsun deyənə ulduz qoyacağam. Buradan belə bir ulduz yerləşdirirəm və hardan ki xanaların bölünməsini istəyirəm, oradan ulduzları yerləşdirirəm. Bir ulduz burada qoymuşdum, birini yerləşdirdim bura. 3 və 4. Yenə 1, 2, 3 və 4. 1, 2, 3 və 4. 1, 2, 3, 4. Gördüyünüz kimi belə bir görüntü ortalığa çıxdı. Bu görüntünü Word necə cədvələ çevirir? Və bizə belə bir görüntü verilərsə necə cədvəlləşdirə bilərik bunu? Göstərim sizə. Əvvəlcə kəsirik fraqmentimizi. Kəsdik. Və başlayırıq işə. Bunun üçün uşaq vaxtı oynadığımız bir oyun vardı. Snake Fenzia. Oyun ilan oyunu idi. Həmin ilan oyununu yadımıza salırıq ki, necə işləyirik. Düşün ki, buradan bir ilanla işə başlayırıq. Bu xətti ilan olaraq düşünürsən. Və birinci sütunu formalaşdırmağa başlayırıq. Görürsünüz? Bu oldu bizim cədvəlin birinci sütunu. Heç bir boş xanaya rast gəlmədik. İkinci ilan və ikinci sütun başlayır. Bu da oldu ikinci sütun. Üçüncü sütun. Üçüncü sütunda çox maraqlı bir faktla qarşılaşırıq ki, iki dənə durğu işarəsi yan-yana düşür. Bu o deməkdir ki, həmin o xana boşdur. Bura boş xanadır. Dördüncü. Buradan başlayırıq. Bir, iki, üç. Yenə də yanbayan iki dənə ilan düşdü. Bu da bu boş xana idi. Düzdür. Və salam. Beşinci sütunda o qaydasınca. Gördüyünüz kimi hal-hazırda yaratdığımız cədvəl belə bir formada oldu. Ulduzlarla hərəkət elədik. O sarı ilə işarələdiyim yerlər boş xanaları təmsil eləyir. Bütövlükdə də cədvəli təmsil eləyir. İndi burada maraqlı məsələ nədir? Sual necə düşəcək? Sual düşə bilər ki, sənin hazırladığın bu cədvəlin ikinci sütunu nə olar? Variantlardan seçməlisən. Yaxud yaradılacaq cədvəldə neçə xana boş qalar? Tapmalısan onu. Bu tipdən sual 2021-ci və 2022-ci illərdə qəbula düşüb. Onlara baxmamışdan qabaq, əvvəlcə Word-ə bunu necə mənimsədə, Word bunu necə eləsin ona baxırıq. Seçirik. Buradan table-ın altında convert text to table. İndi bizdən soruşur burada. Deyir ki, ayrıc olaraq nə düşünmüsən sən orada? Deyirəm ki, mən ayrıc olaraq düşünmüşəm ulduzu. A-za bölməsinə ulduzu əldən daxil edirik. Daxil etdikdən sonra OK düyməsi ilə təsdiqləyirik və necə ki biz cədvəl yaratmışdıq, eləsə də
Onu da bizim üçün Excel, Word yaradır. Necə mən demişdim, üçüncü sütunda bir xana boş idi, dördüncü sütunda bir xana boş idi, eləcə də yarandı. Bu bizim yaratdığımızdır, bu isə Word-ün bizim üçün yaratdı. Aydındır. İndi bununla bağlı qəbula düşən sualı sizə göstərirəm. Kiçik bir vaxt da verəcəm, eləyəcəksiniz, sonra danışarıq. 2021-ci ilin qəbuluna buna oxşar bir sual düşmüşdü. Bu tiplə bir sual düşmüşdü. 22-ci ilin sınavında qəbulundakı sual daha asan idi, amma 21-ci ildəkinə baxaq birlikdə. 22-yə girdim deyəsəm mən. Baxın. Burada məsələ nədən ibarət? Birinci növbədə bizə bu tipli bir cədvəl verilib. Bu tipli bir cədvəl verilib. Və deyilib ki, həmin bu cədvəli, yəni cədvəl deyəndə hələ mətn fraqmentində, bu mətn fraqmentini sən özün üçün cədvəlləşdir. İndi sonrasını göstərəm sizə. Cədvəlləşdirdikdən sonra da mən sənə belə bir cədvəl verirəm. Sən öz cədvəlinlə bu cədvəli müqayisə elə. De görüm neçə dənə sütun üst-üstə düşür. Yəni sənin cədvəlinlə mənim sənə verdiyim bu cədvəlin neçə sütunu üst-üstə düşür. Sual bundan ibarətdir. İndi bunu cədvəlləşdirirsiniz və cavabı tapırsınız. Hal-hazırda görsənir də hər şey. Bax belə. Biraz vaxtınız var. İşləyə bilərsiniz. Neçə dənə sütun? Sütun nə deməkdir? Bu misalsın. Bu sütundur. Başdan ayağa sütun gedir bu. Hamısı. Yazın. Nəticəni mənə deyin. Cavablarınız artıq gəlib. Demisiniz ki, iki dənədir. İki düzdür. Hansı iki dənədir? Baxın, birinci sütun belə başlayır. Ad, Rasim, Lalə, Ayten, Səid. Elədir. Amma bunu mənə verdiyində Rasimdən sonra Ayten gəlir. Deməli, birinci sütun üst-üstə düşmür. Bir səhv. Bu sütun səhvdir. İkinci sütun. Yaş 25, boşluq 19, 23. Boşluq olduğunu hardan bildim? O iki dənə duru işarəsi söhbətinə görə. Bu üst-üstə düşür. Düzdür. Üçüncü də ünvan Ağdam. Bakı, ama burada yazıb Bakı Ağdam. Deməli bu da səhvdir. Dördüncüye baxırıq. Hələ ki üçüncünü ayıraq. Ünvan, Ağdam, Bakı, Şuşa, Ağsu. Dördüncü, fən, informatika, metodika, məntiq və yenə boşluq. Burada isə məntiqi metodikadan qabağa verib. Deməli bu da səhvdir. Sonuncu, qiymət 3, 5, 4, 5, düz. Deməli belə çıxır ki, verilən cədvəl düzdür. 2021-ci ildə belə bir möhtəşəm sual düşmüşdü. Maraqlı da sualdı. Sualı bilə bilmək üçün əvvəlcə bunu ya bacarmalısın, yaratmaq. Aydındır. Belə bir möhtəşəm sual idi. Bu tipdən düşən. Davam eləyək. Növbəti məsələyin artıq bu sizə aydın oldu. Növbəti table-da əmrimiz Excel spreadsheet-dir. Bu nə deməkdir? Excel-in interfeysindən istifadə edərək cədvəl yaratmaq. Nə qədər ki biz bu cədvəl daxilində Excel-dən istifadə edə bilirik, qırağa çıxandan sonra Excel bizim üçün qalır. Sənəd isə Excel isə kitabsa bağlanır. Aydındır? Bax bu Excel-dən gətirməkdir. Üstünlüyü də ondan ibarətdir ki, istənilən vaxtı mouse-un sol düyməsini iki dəfə sıxmaqla yenidən Excel-ə qayıdıb qaldığımız yerə davam edə bilərik. Bu Windows-un OLED texnologiyası idi. Sonra növbəti əmr. Quick Tables hazır cədvəl nümunələri. Gördüyünüz kimi burada hazır cədvəl nümunələri yerindədir. Hər hansı bir cədvəli seçirik və əlavə edirik bura. İstədiyi də doldururuq içərisinə. Sonra davam eləyək. Bu məsələ bitdi və ola bilər ki, hansısa cədvəli biz yaratmışıq və o cədvəlin strukturu bizim üçün uyğundur. Gələcəkdə ondan istifadə eləmək istəyərik. O zaman cədvəli seçirik və Quick Tables-ın altında düymə var. Save Selection to Quick Tables Gallery. Qalır orada qalereyada. Uzun illər istifadə edə bilərsiniz. Keçək Illustration lint qrupuna. Picture nə əlavə etmək üçündür sizcə? Şəkil əlavə etmək üçündür. Şəkil həm kompüterin xarici yaddaşından, həm də internet mənbələrindən ola bilər. Tutaq ki, this device. Kompüterin içərisindən. Daxil oluruq, şəklimizi əlavə edirik. Əlavə olunandan sonra şəkil hansı kontekstual tab açılır? Picture format. Düzdür, bu da köməkçi tab olduğu üçün dördüncü dərsimizdə bundan danışılacaq. Növbəti shape-dir, fiqurlar əlavə etmək. Həndəsi və digər fərqli fiqur nümunələrindən birini seçib əlavə edirik. Fiqur əlavə olunandan kimi avtomatik shape format açılır ki, bunun əmrləri də zamanı gələndə izah olunacaq.
Növbəti əlavə olunacaq obyekt ikondur. Biz ikon deyirik, din buna deyir, piktoqram əlavə edir. Piktoqram əlavə olunması üçün internet əlaqəsinin olması məcburidir. Burada cürbəcür kateqoriyalar var. Məsəl üçün celebration və seçirik hansı bizə lazımdırsa. Piktoqramımızı əlavə edən kimi avtomatik nə çıxır ortalığa? Graphics format kontekstual tabı ortalığa çıxır. Növbəti 3D model, yəni 3 ölçülü təsvir. Yenə kompüterin içərisindən də əlavə eləmək olar, internet mənbələrindən də mümkündür. 3 ölçülü təsvir nümunələrindən hər hansı birini seçib əlavə edəcək. Burada həm hərəkətli, yəni animasyonlu versiyalar var, həm də hərəkətsiz versiyalar var. İndi biz hərəkətsiz bir versiyanı seçib əlavə edəcəyik. Məsəl üçün belə bir personal kompüter nümunəsidir. İndi o endiriləcək internetdən. İnternetdən asılı olaraq bəzən görürsən gec endirə bilir. İnşallah ki, tez endirər bu dəfə. Aha, endirdi gördüyünüz kimi. Biz həmin bu şəkilə bir neçə rakursdan baxa bilərik. Gördüyünüz kimi hər tərəfli qaydada və istifadə də eləyə bilirik bunu sənədlərimizdə belə bir gözəl fraqment. Gördüyünüz kimi. Bu üç ölçülü təsvirdir və 3D model kontekstual tab açılır. Gördüyünüz kimi burada yuxarıdan da bir çox rakursdan ona baxmaq mümkündür. Bax belə, bu formada. Davam edək. Növbəti əmr. Smart art, ağıllı təsvir də deyə bilərsən, figur sxem də deyə bilərsən. Hazırladığın sənədin kontentinə uyğun olaraq figur sxemlər əlavə etmək üçündür. Misal üçün bizim hazırladığımız sənədin kontenti nə ola bilər? Ya ki biz hesabat veririk, ay ərzində hansı proseslər baş verib, onları göstərmək istəyirik. Hazır nümunələrdən birini seçirik və əlavə edirik. Bu zaman smart art dizayn və format açılır. Buradan rəngləri dəyişə bilərik. Buradan isə formatı dəyişə bilərik. İçərisində isə özümüz istədiyimiz kimi dizayn edə bilərik. Hətta burada format tabı da var ki, burada gördüyünüz düzbucaqları ayrı-ayrılıqda yanaşmaq olar. Yenə dediyim kimi kontekstual tab olduğu üçün bugün onlardan çox danışmıram mən. Növbəti əlavə edə biləcəyimiz obyekt chartdır. Biz ona chart deyərik, dim deyər diaqram. Diaqramların 17 əsas 63 alt tipi var. Biz əlbəttə ki onlardan müəyyən bir qismini öyrənəcəyik. Bunlardan biri sütunlu diaqramdır. Bunu daxil edən kimi avtomatik Excel açılır ki, Excel-in içərisindən biz verilənləri götürürük. Excel-lə işimiz yekunlaşandan sonra, ta ki biz deyirik bu boyda bir şey istəmirəm, ancaq bir seriyalı bir şey olsun. Bu bağlayırıq gördüyünüz kimi. Chart design əmri ilə xarici görünüşünü özümüz üçün fərdiləşdiririk. Formatla da içində olan obyektlərə ayrı-ayrı yanaşa bilərik. Bu da diaqramla bağlı olan məqamdır. Növbəti, yenə dediyim kimi qayıdacağıq bunlara dördüncü dərsdə. Screenshot ekranın ani görüntüsü deməkdir. Bu zaman ekranın arxa plandakı pəncərə görsənir və birazdan solğunlaşacaq. İstədiyimiz qismini seçirik və əlavə edirik bu formada. Bu da şəkil olduğu üçün picture format açılır. Bu oldu illustration land qrupu. Media land qrupu. Maraqlı əmrlərdən biri də budur. Online videos. Daxil olursan bu düyməyə. İnternet mənbələrindən söhbət orada hər mənbədən getmir. Misal üçün YouTube ola bilər, Vimeo ola bilər, SlideShare ola bilər. Təsdiq edilən və dəstəklənən saytlar burada onsuz görsənir. Onlardan bir link gətiririk. Misal üçün mən YouTube-dan belə bir link gətirmişdim. Həmin linkin ön baxışı çıxır ortalığa. Çıxır və insert düyməsi ilə əlavə olunur bura. Bu preview-dur, ön baxışdır. Yəni bu video əlavə etmək demək deyil. Yəni istədiyin vaxtı bunun üstünə vuran kimi bu onsuz da YouTube-dan açılacaq. Sadəcə olaraq ön baxış olaraq bizə təklif olunur. Aça da bilərik, baxa da bilərik ona. Birinci yəqin reklam gələcək. Yox, gəlmədi. Kiçik çaplı quruza düşə biləcəyim videolardan biridir. Növbəti davam edəyək links bölməsindən. Links bölməsində nə göstərir? Links bölməsinin birinci əmri xarici keçid əlavə etməkdir. Hiper əlaqə də deyə bilərsən. Əvvəllər Windows 10, Office-in 10 versiyasının adı hiperlink idi bunun. Ctrl K-dır kombinasiyası. Xarici əlaqə nə ola bilər? Xarici əlaqə o ola bilər ki, misal üçün mən bu mətn fraqmentinə toxunanda bu mətn mənim kompüterimin içindən hansısa bir sənəd açılsın. Yaxud da internet mənbələrindən nəsə açılsın. Əgər internetdən nəsə istəyiriksə, o linki gətirib adres panelində Ctrl V ilə yapışdırmalıyıq. Yox, əgər kompüterin içindən nəsə olmasını istəyirsənsə, o zaman seçirsən onu və təsdiqləyirsən. Vəssalam, artıq gördüyünüz bu obyekt, mətn fraqmenti linkə çevrildi. Açılması üçün Ctrl düyməsi basılı saxlanmalıdır və belə bir əl işarəsi ortalığa çıxır. Mausun sol düyməsini sıxan kimi də həmin o sənəd açılır, anında bizə təklif olunur. Bu xarici keçid mənasına gəlir. Daha sonra növbəti əmr nədir? Bookmark, əlfəcin deyərik buna. Əlfəcinlər nə işə yarayır? Kitablarda oxuduğumuz yeri yadda saxlamaq üçün kitab ayrıcıları kimi yadımıza saxlana bilər. Misal üçün biz sənədimizi bura qədər oxumuşuq və yadda saxlamaq istəyirik. Daxil olduq bura. Bookmark. Adını əlfəcin də qoya bilərsən, nə istəsən qoya bilərsən.
Mən Əlfəcin qoydum. Əd elədik bura. Vəssalam. İndi biz buradan uzaqlaşdıq. İtirdik onun yerini. Daxil oluruq. Bookmark və go to. Bizi göstərir ki, biz burada dayanmışıq. Növbəti əmrimiz cross referensdir. Bunu bugünlük şifahi izah edirəm. İnşallah referens hesabında geniş izah edəcəm. Nə deməkdir? Düşün ki, sənədin ikinci səhifəsində sən tülkü şəkli qoymusan. Sənədin 15-ci səhifəsində tülkü haqqında danışmışsan. Və o oxuyan adamın şəkli yaxşı, sənədi yaxşı başa düşməsi üçün o abzası mötərizə açıb yazmışsan ki, bax şəkil bir tülkü. Bu çarpaz istinad deməkdir və bundan həyata keçirilir. Necə yaratmaq olar, onu referens hesabında deyəcəm sizə. Niyə görə referensdə deyirəm? Çünki onu edə bilmək üçün əvvəlcə şəkilləri adlandırmağı bacarmalısan. Şəkili də adlandırmağı bacaracaqsan referenslərin tabında. Ona görə də o yaradıcılar bunu düşünərək referensdə yenə də bu əmri qoyublar ki, müəllim rahat olur, orada izah edə bilsin. Burada danışacağıq inşallah. Amma testdə sual düşdü, çarpaz istinad deməkdir. Sonra comment, haşiyə, şərh kimi adlandırıla bilər. Bilirsiniz, Word-də iki yerdədir, review tabında bir də insert tabında. Seçirik fraqmenti və ona mətndən kənarda izah veririk. Bunun tərifi də belə idi. Həmin izaha sonradan özümüz, yəni burada verdiyimiz izaha özümüz də cavab verə bilərik, yaxud başqa adam bizə göndəribsə, buradan ona cavab verə bilərik və yaxud da onu təsdiqləyə bilərik. Belə bir məsələdir. Yenə də kommentariyanı silmək üçün üzərinə mausun sağ düyməsi sıxılır, oradan delete comment əmri ilə yığışdırılır. Gəldik header and footer kontekstual dialog pəncərəsinə. Bu dialog pəncərəsinin birinci əmri header-dir. Sərlövhə deyə bilərsən, sonra nə deyə bilərsən? Kolon titul deyə bilərsən, header də deyə bilərsən. 2024-cü ildə bu bölmədən iki dəfə sual düşdü. Bir dəfə sual düşdü ki, sərlövhə nədir? Tərif. Sənədin yuxarı və aşağı hissəsində ayrılmış sahədə yerləşdirilmiş mətndir. Bir də düşdü ki, istifadəçi sərlövhə yerinə nələr əlavə eləyə bilər? Məsəl üçün, biz belə bir əlavə eləmişik sərlövhə. Bu zaman nə çıxır ortalığa? Bu zaman header and footer kontekstual tabı ortalığa çıxır. Buradan nə əlavə eləyə bilərik sərlövhə yerinə? Date and time, vaxt tarix əlavə edə bilərik. Document info, sənəd haqqında məlumat. Məsəl üçün, müəllifin adı əlavə oluna bilər. Daha sonra burada picture şəkil əlavə eləmək olar, logo əlavə eləmək olar. Birazdan deyəcəm, burada quick parts deyilən şey var. Xüsusi əvvəlcədən yadda saxlanmış avtomətnlər əlavə eləmək olar. Yəni bunlar əlavə oluna biləcək şeylərdir. Burada iki dənə də önəmli əmr var. Different first page, different odd and even page. Different first page o deməkdir ki, birinci səhifədə yazılan column title digər heç bir səhifədə təkrarlana bilməz. Yalnız bu səhifə üçün keçərlidir. Amma different odd and even page o deməkdir ki, cüt səhifənin column titulları cütdə, təkinkilər təkdə. Misal üçün, bu hal-hazırda cüt səhifədir. Bura yazıram cüt sözünü, özümdən yazıram, başqa bir şey də yaza bilərəm. Yuxarı səhifə isə təkdir. Burada yazıram tək, misal üçün, bura tək sözünü yazıram. Vəssalam. Bundan sonra tək səhifələrdə yuxarıda tək yazılacaq, cütdə cüt yazılır. İndi fikir ver. Bax, hal-hazırda lap birinci səhifədəyik. Bu nə cüt yazılıb? Hə, bildim nəyə görə. Çünki bayaq biz səhifənin nömrələyəndə birdən nömrələməmişdik. Bayaqki izahatdan yadımdan çıxıb o qalıb elə orada. Bax indi. Birinci səhifədən başlayaraq nömrələyəndə birinci səhifə tək sayılır axı, yuxarı yazılır tək. Burada cüt. Bax belə-belə davam edir. Təkdə tək, cütdə cüt yazılır. Bu da bir məsələ. Əgər kolon titulu silmək istəyirsə, bu zaman header bölməsinə daxil olub buradan remove header-la onu aradan qaldıra bilərik. Yaxud da footer-dirsə əgər oradan da remove footer-dan. Yəni footer-la header-in nə fərqi var? Sadəcə yer fərqi var. Dediyim şeylər footer-ə də aiddir. Page number səhifənin nömrələnməsi. Nömrələmək üçün əvvəlcədən bizdən soruşur. Sən nömrələməni hardan aparmaq istəyirsən? Top of page səhifənin yuxarısından. Özü yuxarısında öz mövqeləri var. Yuxarıdan necə eləmək istəyirsən? Bottom aşağıdan. Page margin səhifənin boş yerlərindən. Current position kursorun dayandığı mövqeydən. Biz dedik ki, aşağıdan ortadan. Biz aşağı düşüb belə səliqəli bir nömrələmə tapdıq. Belə səliqəli gözəl bir nömrələmə və nömrələməni həyata keçirdik. İndi bu oldu standart birdən nömrələmə. Amma bəzən olur ki, birdən yox, nömrələmə necə aparmaq istəyirsən? 3 dənə, 4 dənə, 9 dənə ilk səhifə bir olmasın. Bunun üçün nə edirik? Bunun üçün əvvəlcə bir şey deyim sizə ki, bəzən olur ki, tələbələr mənə deyirlər. Deyirlər ki, bizə istəyirlər ki, birinci səhifə ümumiyyətlə olmasın, ikinci səhifə 2 olsun. Birinci səhifə görsənməsin ümumiyyətlə. Onun üçün nə edirsən? Orada header ya footer bölməsinə daxil olsan, nömrələmə aşağıdadır axı. Footer bölməsinə daxil olandan sonra burada bir əmr var. Different first page. Onu eləyirsən və sənədin birinci səhifəsi ümumiyyətlə görsən bir nömrəsi. İkinci səhifədən iki olaraq davam edirsən. Aydındır. Bunu sizə deyirəm. İndi ola bilər video izləyicilərindən bunu eləmək istəyənlər var, biləsiniz. İndi səhifəni biz nömrələmişik, birinci səhifə görsənmir. Amma bir bir də ona görə, çünki əgər bir bir olmasa, ikinci səhifə iki olmaz.
O mənada. İndi isə göstəririk həmin səhifəni. İndi göstərmək istəyirik. Daxil oluruq footer bölməsinə, different first page-i yığışdırırıq. İndi diqqətli ol. Bax, səhifə normal olaraq nömrələnib. Amma mən ola bilər istəyirəm ki 7-dən nömrələyim. Bu zaman page number-a daxil oluram, format page numbers. Və buradan yazıram 7. Start at bölməsinə yazıram 7. Okay, səhifə artıq nömrələndi. İndi bununla bağlı biraz bizdə sıxıntı yarana bilər sonrakı hallarda. Deyim hansı sıxıntı yaranır? İndi göstərəcəm sizə onu. Bunu yerləşdirək hələ ki bura. Baxın. Demək, günün birində belə bir test sənin qabağına çıxacaq. Kəsirəm, göstərirəm. Bax, belə bir forma. Kiçik bir qeyd aparacaqsınız, hesablamalarla bağlı bir şeydir. Baxın, belə bir ifadə görə bilərsiniz. Bu ifadəyə görə bu 15 nədir? Sənədin sonuncu səhifəsidir. 10 nədir? Hal-hazırda dayandığımız səhifədir. 16 da o 10-cu səhifənin altına yazılan ədəddir ki, 16 yazılıb ora. Nə demək istəyirəm sizə? Bununla bağlı sual necə düşə bilər? Şəkil verilər. Deyər ki, bu şəkilə əsasən sənədin birinci səhifəsini tapın. Necə taparıq? Qaydanı deyirəm sənə. Birinci ədəddən ikincini çıxıb üstünə bir gəlmək şərti ilə. 16 çıx 10 plus 1. Verirmi bizə 7-ni? Həqiqətən də 7 ilə nömrələnmişdi, düzdür? Qalan bütün səhifələrin tapılması birinci səhifəyə bağlıdır. Tutaq ki, biz artıq birinci səhifəni tapmışıq da qaydanı bilirik. Tutaq bizdən istəyiblər 6-cı səhifəni tap, bir də sonuncu səhifəni tap. 6-cı səhifəni tapmaq üçün nə edirik? Birinci səhifənin üzərinə, tapdığımız 7-nin üzərinə axtarılan səhifəni, yəni 6-nı gəlib nəticədən 1 çıxırıq. Bu bizə verir axtarılan səhifəni. Birdən son səhifəni istəsə, bu da problem deyil. Son səhifəni istədi biz də burada. 15. Deməli biz birinci səhifənin üzərinə axtarılan 15-i gəlib nəticədən 1 çıxmaqla nə ala bilərik? Sonuncu səhifənin nömrəsini ala bilərik. Bax, bu şəkildə testlərdə də düşəcək, yadınıza saxlayın. Önəmli məqam. Video izləyəndə qeydinizə götürə bilərsiniz. Aha. Devam edirik. Ən ağır məqamlarını artıq insert'ün bitirmişik. 2 dənə lent qrupu qalıb. Text lent qrupu. Emojini buradan yığışdırırım. Mən özüm onu əlavə eləmişdim. Dərs izah eləyəndə keçən dəfə. Bir saniyə, indi onu yığışdıracağım. Bunun üçün options'a gedirik. Customize ribbon və insert lent tabının içərisindən bu emojini yığışdırmaq lazımdır. Remove lazım deyil. Bu şəkildə olsa məsləhət. Hə, bir də insert-də add ins var idi. Sonradan güncəlləmədə fayl menüsünə gəlib. Amma demin kitabında buradadır. Qoy add ins-i də izah edim. Add ins nə deməkdir? Add ins mənası nə mənaya gəlir? Bu qoşmalar əlavə etməkdir. Biz öz ofisimizə qoşmalar əlavə edə bilərik. Hansı qoşmalar əlavə edə bilərik? Misal üçün ən çox istifadə etdiyimiz nədir bizim? Wikipedia-da içərisində QR kodlar qoya bilərik, yaxud emojilər qoymaq istəyə bilərik. Bunların hamısını dükandan endirə bilərik tək-tək. Bu da dükandır. Hansı kontent istəyirsənsə soldan seçirsən. Misal üçün mən seçirəm burada Wikipedia-nı. Artıq məndə onsuz da var. Və açıram onu. Ki verin, Wikipedia-nı açdım. Və açılmış bu bölmədən mən Azərbaycan haqqında bir məqalə axtarıram. Axtarış həyata keçirilir İngilis Wikipediasında və məqalə çıxır ortalığa. Ondan sonra lazım olan qədərini seçirik və burada plus işarəsindən əlavə edirik sənədimizə. Aydındır, çox rahat şəkildə Word-dən çıxmadan bu işi görə bilirik. Təkcə burada Wikipedia yox, yenə sizə göstərdiyim kimi cürbəcür əlavələr eləmək olar. Bu fayl menüsünə göstərdiyim get add-ins əslində insert-dədir, bəli. Bəli, kursorun dayandığı yerdən etibarən əlavə edəcəm. Gördüyün kimi cürbəcür burada nümunələr var. Proqramdan proqrama fərq. Baxırsan hansı proqram sənin üçün uyğundur, onu əlavə edirsən. Qoşma proqramlar. Sonra davam eləyək. Sonra burada bizdə var text lent qrupu. Text box, mətn qutusu deyərik buna. Kursorun dayandığı yerdən etibarən mətn qutusu əlavə edir. Bu həm çərçivəli standart qutu da ola bilər, yəni sadə də ola bilər, yaxud da cürbəcür nümunələrlə dolu fərqli-fərqli bir burada qalereyamız var. Hər hansı bir dənəsini seçirik, əlavə edirik. Bunun içindəki mətn redaktə oluna biləndir. İstədiyimiz formada redaktə eləyə bilərik. Silib istədiyimizi yaza bilərik. Bu açılanda nə açılır ayrıca? Shape format. Shape format. Ümumiyyətlə balaca bir tüklərimizi tüyo verim sizə. Text lent qrupunda əlavə nə açılsa elə shape format açsın. Məsələn burada belə bir əmr var. Word art, dekorativ mətn yaxud müxtəlif dizaynlı mətnlər əlavə etmək. Orada dizayn nümunələri bizə verilib. Seçimimizi eləyəndən sonra yenə shape format açılır və belə bir fiqur bizə təklif olunur. İçindəki mətni silib istədiyimiz formada yaza bilərik. Növbəti əmr nədir burada? Bu bölmə. Bu bölmə əslində quick parts adlanır. Sadəcə olaraq biz burdan çox uzun zad danışmayacağıq. Bir dənə autotext bölməsindən danışırıq. Autotext nədir?
Öncədən yadda saxladığımız avtomətn nümunələri var ki, həmin o nümunələrin köməkliyi ilə biz sənədimizə əlavələr eləyə bilərik. Məsəl üçün, mən başqa bir Word sənədindən belə bir əlavə götürmüşdüm, yadda saxlamışdım. İndi istədiyim yerə yapışdıra bilərəm. Bəs mən özüm necə şablon yarada bilərəm? Bunun üçün seçirəm lazım olan fragmenti. Quick Parts bölməsinin autotextinə daxil oluram. Save selection to autotext gallery. Bura daxil olub, OK düyməsini yadda saxlayıram. Və sonrakı dəfələrdə mənə təklif olunacaq. Belə bir məsələdir. Sonra növbəti əmr. Abzasın birinci simvolunu nəzərə çarpacaq dərəcədə böyüt. Bir neçə sətirdə olacaq qədər böyüdürsən. Bu formada da olar, bu formada da olar. Drop cap-dir. Əmrin adı drop cap. Testə düşə bilər. Sonra elektron imza və yaxud da imza xətti əlavə eləmək. Elektron imzamız varsa, burada Microsoft tərəfindən təsdiqlənən bir elektron imzadırsa və yaxud da qanuni imzadırsa buradan əlavə eləyə bilərik. Yox, əgər biz bunu əlindən eləmək istəyiriksə, o zaman daxil oluruq bura. Şəxsin ad soyadını yazırıq. Vüsal, tutaq ki, Fərəcov. Sonra burada onun işini yazırıq. İcraçı direktor. Buradan elektron poçt ünvanını yaza bilərik və əlavə məlumatlar yaza bilərik və OK düyməsi ilə təsdiqləyirik. Bax, burada onun adı və işi çıxdı. Buradan da draw tabına daxil olub həmin şəxsin imzasını ya özümüz saxtalaşdıra bilərik ya da ki o özü bizim üçün imzalaya bilər bunu. Misal üçün. Aydındır? Belə bir maraqlı məsələdir. Biləsiniz. Bunu da danışdıq. Bu da elektron imza və yaxud imza xətti əlavə etmək üçün olan bölmə. Sonra nəyimiz var növbəti? Burada başqa bir əmr date and time-dır. Vaxt tarix əlavə etmək. Kursorun dayandığı yerdən etibarən vaxt tarix əlavə edir. Gördüyünüz kimi burada vaxt tarix nümunələri, cürbəcür nümunələr var. Avtomatik update düyməsini aktivləşdirib daima güncəl saxlaya bilərik onu. Vaxt tarix. Sonra növbəti əmrimiz burada iki dənə əmrdir. Biri obyektdir, OLE texnologiyasının köməkliyi ilə başqa proqramların interfeysindən istifadə etmək. Misal üçün, nümunə göstərim sənə. Misal üçün, sən istəyirsən ki, Word-ün içində Excel-dən nümunə. Biz Excel çox göstərmişik, başqa bir şey göstərək. Misal üçün, belə bir proqram var, Graphchart proqramı. Biraz indi yaşı olanlar bilirlər, bəlkə sizin özünüz də görmüşsünüz. Coğrafiya kitablarında diaqramları çox vaxtı bu proqramda qururdular. Biz görmürdük, indi görürük. Həmin diaqramları görən kimi bizim yadımıza düşəcək ki, həmin o diaqramlar sənədimə bu proqramda qurulmuş. İndi görsənəcək, görəcəksiniz. Diaqramların qurulması üçün Graphchart proqramı açılacaq və həmin proqramın interfeysi daxilində biz işləyirik. Nə qədər ki işimiz burada davam eləyir, proqramla işləyib işləyirik, lap yaxşı işləyirik. İşimiz bitəndən sonra qrafda mausun sol düyməsini bir dəfə sıxırıq və diaqram bizim üçün qalır. Aydındır, istədiyiniz vaxtı yenə davam eləyə bilərik o diaqramı. Bu da OLE texnologiyası deməkdir. Sonra başqa maraqlı bir əmr var. Dövlət qulluğu qəbuluna yaxınlarda düşmüşdü, sizə də düşə bilər. Kursorun dayandığı mövqedən itibarən yeni bir mətn fraqmentini, yəni başqa bir sənədi bu sənədə əlavə eləmək. Başqa bir sənədi bu sənədin içinə əlavə etmək. Bu necə olur? Daxil olursunuz bura. Text from file düyməsini sıxırsınız. Buradan kompüterinizin içərisi açılır və lazım olan sənədi seçib insertlə əlavə edirsiniz. Sənədi açmadan bu sənədin içinə əlavə etdim. Sənəd bitəndən sonra mənim sənədim qaldığı yerdən davam edir. Sonra növbəti əmr equation-dır. Düstur əlavə etmək üçün equation kontekstual tabı açılır. Burada bu bölmədən hazır düstur nümunələrindən istifadə edib özümüz fərdiləşdirə bilərik. Yaxud ink equation-la əllə yaza bilərik düsturu. Misal üçün yazıram bura 6x kubu minus 9. Yazdım, insert düyməsindən əlavə edirəm rahat şəkildə. Yaxud da yenə burada mənə düstur yaratmaq üçün şərait yaradı. Cürbəcür fraqmentlərlə. Növbəti əmrimiz 2024-cü ilin birinci şans qəbul sualı idi ki, sənədə klaviaturda olmayan simvolları əlavə etmək üçün hardan istifadə etmək olar? Bu simvol bölməsindəndir. Bu həm də Windows-un aksesoris qovluğunda da var idi. Character map qovluğunun içərisində. Gördüyünüz kimi cürbəcür burada fiqurlar var. Hətta buradan dəyişib başqa cürbəcür fiqur nümunələrini də dəyişmək olar. Bu oldu bizim hansı insert tabımız. Draw tabını insertlə həmişə birləşdirirəm. Elə bunu indi birləşdirim. 2-3 dəqiqəlik bir şeydir. Draw çəkmək deməkdir. Bu len tabından nə kimi üstünlüyü var? Birinci üstünlüyü odur ki, şəkil çəkmək üçün bizə şərait yaradır. 3 çəkmə vasitəsi var. 1. Qələm. Qələmin qalınlığını artırıb azaltmaq və yaxud formatını dəyişmək olar. 2. Karandaş. Eyni qaydada onun qalınlığını da və formatını da dəyişdirmək mümkündür. 3. Highlighter. Nə deyirik biz buna? Vurğulayıcı.
vurğulayıcı, bu highlighter'dır, bu karandaşın yazısıdır, bu da qələmin yazısıdır. Yazdıqlarımızı sonradan el asırdan da poza bilərik. Buradan da yeni qələm əlavə edə bilərik. Yeni tiplər. Rula, xəttkeş deməkdir. Xəttkeşi aktivləşdirməmişdən qabaq, əvvəlcə buradan qələmi aktivləşdirəcəyik. Bir saniyə, başqa bir sənəd də açım bunu. Bu draw tabında bəzən ofis problemi yaşadır bizə. Nə qoy, əvvəlki sənədimizi bağlayaq ki, problem yaratmasın bizə. Düzəldi. Ehtiyac olmadı bağlamağa. Rula xətt keçdi. Xətt keç əvvəlcə 45 dərəcə bizə təklif olunur. Sonra mouse-un dirsəyini fırlatdıqca biz xətt keçin də istiqamətini belə dəyişdirə bilirik. İstiqaməti dəyişib qoyduq 0 dərəcə. Buradan xəttimizi çəkirik. Bu bir xətt. Xətt keçi dəyişdim yerini. Bu da növbəti bir xətt. Xətt keçin yerini dəyişdim. Biraz da dəyişdim onun istiqamətini tutaq ki və cürbəcür belə xəttlər çəkə bilərəm. Eraser'da pozandı. Silirik. Xətt keçidi yığışdırırıq sonra buradan. Nəyim? Dirəcəklə. Mouse-un dirəcəklə. Mouse-un dirəcəyini fırlatdıqca bu da fırlanır. Format background. Arxa plan. Azərbaycan dil dəftəri forması belə xəttli ola bilər. Yaxud bu xətlərin də özünə məxsus görsüz formaları var. Yaxud da belə tor xətləri formatında ola bilər. Sonra ink shape maraqlı əmrlərdən biridir. Bu əmr bizim əllə çəkdiyimiz fiqurları avtomatik olaraq həqiqi həndəsi fiqurlara çevirir. Misal üçün ağzıma gələn bir şəkil çəkdim, gördünüzmü üç bucağa çevirdi. Yaxud da bu kvadrat ola bilər. Bu formada və s. Sonradan bunları seçib belə silmək də mümkündür. Ink to mask bayaq dediyimiz məsələdir. Əllə yazdığımız düsturları əlavə etmək üçündür. Sonuncu əmr rəsm çərçivəsidir. Hansı ki bu çərçivə bizə çərçivədən qırağa çıxmamaq şərti ilə şəkil çəkməyə şərait yaradır. Yazırıq bunu içəridə çölə çıxan kimi o nəzərə alınmır artıq. Çöldə yazdıqlarımız artıq nəzərə alınmır. Rəsm çərçivəsi mənasına gəlir. Aydındır? Bax bu da bizim draw tabımız. Bu qədərdir. Bu videonu da burada sonlandırırıq.